Məşhur aktyor Gerard Depardiya Şəki ilə yanaşı Quba Şamaxı rayonlarında da olub. Onun bölgəmizə səfəri, ümumiyyətlə Azərbaycana gəlişinin səbəbi Aleksandr Düma haqqında sənədli filmin çəkilişidir. Çəkilişlər Fransa studiyası tərəfindən aparılır. Çəkilişlərdə Yaddaş studiyası ilə də əməkdaşlıq edilir. Aleksandr Düma Azərbaycanda sənədli filmində Aleksandr Düma rolunu Gerard Depardiya canlandırır. Maraqlıdır ki, Aleksandr Düma'nın səfəri zamanı yanında gətirdiyi çəlimsiz rəssam obrazı da yaddan çıxarılmayıb və təsvir olunan rəssam da məhz Gerard Depardiya ilə birlikdə çəkiləcək. Məlumatlara görə Gerard Depardiya filmdə o qədər də çox görünməyəcək. O, əsasən səsləndirməni həyata keçirəcək. Öz hündür görkəmi ilə həmişə diqqət çəkən aktyorun yanında çəlimsiz rəssamın çox maraqlı görüntü yaratdığı vurğulanır. Bugünkü mövzumuz Azərbaycan və Fransa üçün çox mühümdür. Məşhur fransız yazıçısı Aleksandr Düma Azərbaycanda olub, gözəl kitab yazıb və indi məşhur Fransa kino aktyoru Gerard Depardiya bu yolları keçib və bir sənədli film hazırlamaq istəyir. Ən çox xoşuma gələn odur ki, siz öz tarixinizi qoruyursunuz. Olsun Bakıda İçəri Şəhər, olsun Şəkidə Karvansaray, hiss olunur ki, təmir olunub, ancaq o tarixilik, o qədimlik qorunub saxlanılıb. Bu bizim çox xoşumuza gəlib. Filmin çəkilişləri Aleksandr Düma'nın Zaqafqaziya səfəri zamanı olduğu bölgələrdə həyata keçiriləcək. Odur ki, sabah fransız aktyorun Qaxa səfəri olacaq. Qeyd edək ki, Gerard Depardiyenin də daxil olduğu filmin yaradıcı heyətinin Azərbaycana səfəri sentyabrın 15-də yekunlaşacaq.